Bir daha salam arkadaşlar, akşamınız hayırlı, uğurlu, mühteşem olsun. Kirey çat hissesine çok sağ olun, çok teşekkür. Hem şey yaxşı olasınız ve birbaşa keçek sözleri. Ümid edelim düz yerimcim. Ha, düz yerimcim. Reflect. Aleyküm salamlar Lale Hanım. Reflect. Bəli, əks eləmək, əks etdirmək. Həm transitive, həm intransitive. Yəni, həm təsirli feildir, həm təsirsiz feildir. Bəs müəyyən, bəzi, həm də əmin, şübhəsiz belə mənaları da var. Certain. Məsələn, I've got certain problems. Bir neçə də müəyyən problemlərim var. Bir sıra problemlərim var. Bəli, məktəb kitablarında ya 10 idi, ya 11 idi. Reflektiv düşünmək mənasında da vermişdilər. İnşallah bugündən etibarən, hər gün bugün deyirəm. Bugündən etibarən 11-ci sinifi verəcəm. Yəni 11-dən başlayacaq sinif sözlərini öyrənməyə. İnşallah onları da öyrənərsiniz. Bəli, sinonimi sure. Ya da şor, pendir, şor. Tamam, yaxşı dağıt edelim. Kütləvi media. Kütləvi media. Mass media. Çevikliç, hərəkətliç ya da hərəkətlilik. Çevikliç, hərəkətlilik ya da hərəkətlik. Mobility. Flexible nisbətən fərqlidir. O, yəni nətər deyim, uyğunlaşa bilən, elastik, yəni bu anlamlara gəlir. Hər vaxtınız xeyir, Pərişan xanım, nasılsınız? Speed, sürət deməkdir. Speedy, sürətli deməkdir. Məsələn, orada bir hərəkətlilik var, məsələn. Tamam. Favor. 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 Bir de favor. Vətən sağ olsun. Xeyirxahlıq, yaxşılıq, xeyir. Məsələn, in favor of filankəs. Filankəsin xeyrinə, hesabına. Yəni xeyrinə, o anlamda hesabına. Lehinə, ay sağ olun, lehinə. Mingle. Blend. Mingle, blend. Növbəti dərs pronouns determiners. Bəli, mix eləmək. Qarışmaq, qarışdırmaq, qaynayıb qarışmaq bu anlamda. Mingling. Value. Value. Dəyər, dəyərləndirmək. Bəs dəyərli. Dəyərli. Valuable, worthy, ona qatabilirsiniz. Precious, precious. Increase, increase. Artım, artmaq, artırmaq. Artmaq təsirsiz feildir, artırmaq təsirli feildir. Həm isim kimi işlənir. Və decrease nədir? Decrease. Growth, o da artım deməkdir. Bəli, decrease, azalmaq, azaltmaq. Mutual. Mutual. Qarşılıqlı. Bəs reciprocal. Reciprocal. Bu da qarşılıqlı deməkdir. Reciprocal pronouns each other one another-a deyirlər. Bəli. Paydaşlıq, ortaqlıq, paylaşma,
Common sözünün isim forması. Commonality. Düz. Presuppose. Evet, kabullanmak. Yani önceden kabullanıyor. Yani önceden önce böyle düşünür. Böyle cümane edilir. Uje. Yani ne kadar diyeyim? Sen uje kabullanırsan da yani tam uduzarsan, kesilersin. Uje böyle düşünür. Yani imtihan olmuyor. Bu adam diyor, su, kesileceğim. Bu presupposed. Sonunu, neticesini gözlemeden böyle düşünmek presupposed demeydi. Kimisə məcbur edirsən, kiməsə zor tətbiq edirsən, kiməsə təzyiq göstərsən. Force someone to do something. Bunu mürəkkəb tamamlıqda versəz, to ilə işlənir, icbar növ sayılır. Make də sayılır, let də sayılır. Var dövlət, zənginlik daha çox rifah mənasında. Rifah. Affluence. Yenidən şəkilləndirmək, yenidən formalaşdırmaq, formaya salmaq. Reshape. Düz. Provokasiya eləmək, təşviq eləmək, indi Azərbaycan nə deyəsə bilməm, aranı qızışdırmaq. Provoke. Evoke'u yalan diyorum, bakmak lazımdır. Anlamak, dərk eləmək, kavramak. Evoke aslında bildiğim söz idi. To make someone remember something or feel an emotion. Oyatmak. Yani hatırlatmak. Kiməsə nəsə hatırlamasına səbəb olmaq. Evoke'un anlamı budur. Yani oyatmak deyək. Falan hissləri oyatdım. Perceive, anlamaq, dərk eləmək, qavramaq. Conceive, anlamaq, dərk eləmək, qavramaq. Comprehend, anlamaq, dərk eləmək, qavramaq, understand də verə bilərsiniz, figure out da verə bilərsiniz. Qısa çoxdur sinonimləri. Become acquainted, tanış olmaq, yəni xəbərdar olmaq, belə deyək. Result from. Bəli. Yəni səbəb olma ya da səbəbi filan şeydən qaynaqlanma. Budur. Amma result in bu nədir? Result in bu prepositionlar sizə lazım olacaq. Ha, boş yerə bunları demirik. İmin preposition testlərini, buna aid test var. Result in də var. Result from da var. Bəli. Nə iləsə nəticələnmək bu result indir. Amma səbəbi filan yerdən gəlir, filan yerdən qaynaqlanır, bu result from. Amma ümumiyyətcə isim kimi işlənir, result of-la işlənir. Filan şeyin nəticəsi desəz. Müxalifət, əks mövqe, əkslik. Bəli, as a result of filan şey, filan şeyin nəticəsi demək. Yəni nəticəsində. Opposition budur. Oppose, as in she's opposed to me, ya da opposite, bu da var. Opposite həm də əks demək, zid. She is opposed edilən to me, mənə qarşı çıxır. Mənə qarşıdır, belə. Tolerate. Discrepancy, ziddiyyət kimi
Belə. Biraz nispətən yaxınlıqlar da var, fərqlilikləri də var. Nə? Dözmək. Bəli. Yəni bizdə var, biz tolerant ölçəyi, biz nəmli. Bax o söz. Tolerate eləyirsiz. Dönüb olsuz tolerant. Etdiyimiz bu hərəkətə tolerance adlanır. Blend. Blend. Bəli, mingle, bu da qarışdırmaq. Benefit. Benefit. Faydalanmaq, yararlanmaq. Benefit özü həm də fayda, yarar deməkdir. Benefit-in preposition-ı nədir bəs? Wrong. Düz. Utilize sinonim verə bilərsiniz. Make use of. Use of. Make good use of. Belə də deyək. Make better, best keçən dəfə də dedik. So, take advantage var. İstifadə eləmək, yararlanmaq mənasında. Yaxşı. Beneficial. Beneficial. Profitable. Beneficial, profitable. Useful. Benefit isimdir. Nəyəsə faydaları, yararları niyə olmasın ki? Yəni Azərbaycanca necə, İngilizcə də elə. Bəs məhdudlaşdırmaq. Əslində buna 2-3 dənə sinonim verilmə olar. Bəlkə də əvvəlki sözlərin içində də var idi. Tam xatırlamıram. Bəli. Confine, restrict, restrain, impede, limit, uzada bilərsiniz. Preserve eləmək, preserve eləmək, conserve eləmək, guard eləmək, protect eləmək, defend eləmək. Yəni uzada bilərik. Qorumaq, qoruyub saxlamaq, maintain, retain. Belə. Uniform. Save daha çox xilas eləmək. İndi bu Word-də işləyirsiniz, kompüterdə də save yazıb. O save qorumaq deyil əslində. Saxlamaq da deyil. O save xilas eləmək. Yəni faylı saxlayırsan nə mənada? Qoruyub saxlayırsan. Yəni xilas eləyirsən. Oradan məsələn uşaqlara sual verəndə deyirlər ki, saxlamaq. Keep-nə sinonim kimi bilirlər, amma əlaqəsi yoxdur. Uniform, bəli, eyni deməkdir. Uniformly, eyni şəkildə. Controversial. Controversial. Zid, mübahisəli, ex, bəli. Advocate. Advocate. Həm vəkil deməkdir, advokat sözü oradan gəlir. Vəkillik etmək, tərəfini tutmaq, tərəf keşliyi eləmək, müdafiə eləmək bu anlamda. Opponent. Opponent olar. Opponent rival sözü ilə sinonim ola bilər. Rəqib. Müxalif mənası var. Rəqib də deyə bilərsiniz. Gain. Gain. Qazanmaq. Əldə eləmək. Equal. Equal. Bərabər. Equally.
equally. Together yok. Together başka şey. Together birlikte. Bu beraber yani aynı seviyede diyelim. Beraber. Ölçü olarak beraber. Yani equally beraber şekilde. Mesela Türklerde beraber birlikte demek. Equal'ın o manası yok. Karıştırmıyor. Emergency. Emergency. Fevqalade hal, fevqalade vəziyyət. Research. Research. Research, tədqiq eləmək, tədqiqat aparmaq, araşdırmaq. Tədqiqat. Samiyan isimli. Researches, cəm isimdə var. Amma research sayılan tək anlamda işlənmir. Tamam mı? Researcher, tədqiqatçı. Do research, tədqiqat aparmaq. Carry out research, tədqiqat aparmaq. Apparently. Bəli, nisbətən fərqlənir bunlar. Explore var, investigate var. Research var. Research daha çox elmi tədqiqatdan gedir söhbət. Explore gedirsən, araşsan, dağı, daşı, nə bilim, ölkələri falan filan. Investigate. İntak anlamında daha çok tədqiqat apararsan. Apparently, obviously, seemingly, clearly, sinonim, aydındır ki, açıq aydındır ki, aşikardır ki, görünən budur ki, göründüyü kimi, aydın olduğu kimi, çox sözlər vermək olur. Onlooker ya da bystander. Lucas yadıma düşdü klonda. Onlooker bystander, tamaşaçıdır. Biz tamaşaçı deyirik, biz bilmirik. Yəni, cəmaat yığılır bir hadisə ətrafına. Bax, o adamlara bystander ya da onlooker deyirlər. Növbəti sualımı verim. Görüm, əvvəlki illərdən olanlar bilə biləcək yoxsa yox. Spectator daha çox bildiyimiz tamaşaçı deməkdir. Bu isə bir hadisədə hadisə ətrafına yığılan adamlar. Okay, onlooker sözünün fail formasını mənə yazın. Mənə deyəndə burada yazın. Onlooker. Bunun fail formasını yazın. Bəli, look on. Look on. Look on nədir? Phrasal verb. Həmin bu phrasal verbin də isim forması onlooker. Okay. Və docile nədir? Yəqin ki, belə oxunur. Bunu baxmaq yadından çıxmışdır, amma testin izahını bayaq atmışam. Günorta işdə olanda çəkdim. Atmaq yadından çıxmışdır. Hər halda baxan baxıb yəqin ki. Bəli, üzü yola deyək. İndi itaatçı deyirsiniz, yola gedən deyirsiniz, deyirsiniz. Üzü yola daha qəşəng. Yəni, nə deyirsən, tez razılaşır. Tez yola gəlir. Anlata bildin mi? Belə yox, qanacaqlı hardan oldu? Qanacaqlı mənasını bilmirəm. Yalan deyərəm. Ustaz, hamı da zəifdir. Arkadaşlar, Fidan xanım da zəifdir. Ha. Fidan xanım, siz bu ilki Fidan xanımsınız. Bu məktəbə qəbul olan Fidan xanım. Sizdə internetdən. Bəs biz sizin başınızı bağlamışdıq. Ağatlı oğlan zat gələsiydi. Nə oldu bu işin axırı? İndi müəllimlər deyəcək ki, cəl müəllim nə işlər? Immediately. Eşk olsun, eşk olsun. Immediately. Yox, arkadaşlar. Əgər səs kimdəsə zəif gəlsə, o məndə deyil. Çünki digər müəllimlərdən də yazdılar ki, xeyr, səs yaxşıdır. Bu, o anlama gəlir ki, səs məndə okeydir. Estağfurullah, hocam, mən burada heç kimi evləndim. Prost, burada müəllimlərlə bərabər arada bu kandil gecələrində falan dərs olanda
Fidan xanıma dua zad eləyirdik. Allah sənə xoşbəxt eləsin, Allah qapı açsın, Allah belə eləsin, hel eləsin. Dedi görən işin axırı nə oldu? Nəysə, immediately dərhal deməkdi, advance, right now falan filan. Hamınıza dua açacağım. Əslində, arkadaşlar, demək ki, hər şeyin öz vaxtı var. Qısa və net deyəcəm, dini məsələlərə girmək istəmirəm. Bəli, dua eləmək qəşəng bir şeydir, amma onu səsli şəkildə deyil. İndiyə siz Cəlil müəllim yenə başladı. Mənim üçün Allah hər yerdədir, Allah hər şeydir. Qısa və net. Yəni, bir şey ki, Allah sizə şaxtamazdan yaxınsa, sizin molekulunuzdadır, sizin elektronlarınızdadır. Hər yerdədir. Yəni, hər şey Allahın bir zərrəsidirsə, gidib oradan, buradan, ondan, bundan istəməkdənsə, istəyin Allahdan, zaten sizi eşidir. Və o evrənə mesaj deyirsiniz, enerji deyirsiniz, molekul göndərirsiniz, nağas neyiniz, onlar hamısı, bax, o temadır. İstəyin, qardaş. Tamam mı? Şef eləyin və istəyin. Gerisi gələcək. Okay. Carry out. Amma tənbəllik eləyib, bu nə səsdir, anlamadım. Tənbəllik eləyib, əlini ağdan qaraya vurmayayım, göydən bir alma düşəcək, bir təpəmə düşəcək, bir də nə bilim, kimin təpəsində düşəcək, heylə söhbət yoxdur. Carry out, həyata keçirmək. Əla. Implement, sinonim. Fulfill, sinonim. Bəli. Perform, sinonim. Apply, sinonim. Conduct, sinonim. Bəlkə yenə də qabağımıza çıxacaq. Hələ ki, yadıma düşənlər bunlar oldu. Research dedi. Və carry on nədir? Carry on. Accomplish, haradasa filan, nəyəsə nail olmaq, yəni müvəffəqiyyətlə bitirmək anlamında. Carry on, bəli, davam eləmək deməkdir. Go on, keep on, carry on, continue, belə. Bəs carry özü nə deməkdir? Carry. Arada dəstən kənarı da suallar verəcəm, yuxumuz qaçsın deyə. Bəli, carry daşımaq deməkdir. Bəs sister carry, kimin əsəridir? Sister Carey. Əcəb edəmsiz Səbinə xanım. Hazır olmaq olar. Amma bütün sözləri öyrənə bilmərsiniz. Və imdanda da gələr mətində ya da haradasa elə söz düşər ki, ömrünüzdə onu bəlkə də görməmsiniz. Bu da normal bir şeydir. Əri Gülay xanım, Teodor Dreiser, əjdaha, eşq olsun. Tamam, participant nə deməkdir? Participant, Teodor Dreiser, participant, iştirakçı, participate nə deməkdir? Participate, iştirak eləmək. Participation nə deməkdir? Participation, iştirak. Take part, attend, to be present, buna iştirak eləmək. Stock, yəqin ki, əksəriyyətiniz bilir. Stock, ambar ya da malın vurulduğu yer. Yəni, normalde biz ona ambar deyirik. Olsun. Poultry, poultry, az. Ha, o birisi deyəsən poultry oxunur, səhv eləmirəmsə. Bu isə poultry oxunur, əgər yanlış eləmirəmsə. Əhəmiyyətsiz dərəcədə az, baya az, çox az anlamına gəlir. Speculate, speculate. Ha, bu da U-U-dur. Aha, fərqi o ki, poultry olanda U deyəndə o ev quşlar. Amma U-suz birbaşa poultry deyəndə o da budur. Zərrə səs fərqi ilə fərqlənir iki söz. Guess, təxmin eləmə.
Speculation. Təxmin də deyə bilərsiniz. Speculation. Düşüncə, şayə, son fikir də deyə bilərsiniz. Bəli. Paltry, paltry. American English-də paltry deyirlər. British paltry, paltry, uğursuz ama. Nə qədər desən də sanki onu hiss eləyirsən. Head for, head for. Bəli, supposition, o suppose sözünü, yəni güman eləmək, düşünmək. Head for, baş götürüb getmək, ha tərəfə isə getmək, yönəlmək, istiqamətin ora tərəf doğrultmaq, belə deyək. Extinction. Extinction. Bəli, tükənmə, yox olma. To be extinct. Nədir bəs? To be extinct. Tükənmiş. Endangered. Bu sözləri keçəsiz. Bu da nəsli tükənməkdə olan. Ya da həmin o təhlükə ilə üz-üzə qalan. Belə. Artıq əlavə. More than necessary. Necessary deyəndə SSR yazmış. More than necessary. Excessive. Excessive. Tələb eləmək, tələb, tələbat. Demand. Demand isim kimi preposition istəyir, amma hansı preposition istəyir? Demand isim kimi preposition istəyir. For. Demand for. Synonym ask for, beg for, bəli. Deyə bilərəm. Desirable. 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 Arzu olunan, istənilən, arzu edilən. Desire sözündən gəlir. Undesirable da arzu olunmayan, arzu olunmaz, istənilməyən. To be convinced. To be convinced. İnanmaq. Səhv eləməmsə, of ilə işləri. To be convinced of. Bəs convince özü nə deməkdir? Convince. İnandırmaq, bəli, inandırmaq. Bəs convincing nə deməkdir? Convincing. İnandırıcı, persuade, razı salmaq, inandırmaq, bəli. Drop. Drip drop. Mahnı da var idi o vaxt. Drop. Düşmək, inmək, azalmaq, damcı, damcılamaq, öngörmək, proqnoz vermək. Predict. Prediction, predictive. Məşhurluq, şan şöhrət, şöhrət. Fame. Fame. Okay. Fame sözü də buradan gəlir. Nəzəri. Nəzəri. Bunları siz burada yazırsınız. Ha? O çox xeyirli bir şeydir. Yəni. Sözün yadda qalmasını baya-baya sürətləndirir. Theoretical. Theoretically olanlar nəzəri cəhətdən. Bəs theory nədir? Theory. Nəzəriyyə. Diagnose. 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 Müayinə. Müayinə qoymaq. Yəni, diagnoz qoymaq, müayinə eləmək. Nəysə? In the meantime. In the meantime. O cümdüz yazmış, in the meantime.
Ben yazdım. Aynı zamanda. Well, at the same time demeli. Yani aynı zamanda diyen de içi yazımcı hadise arasında yani aynı zamanda demeli. Okay, mahnı geldi aslında orada. Generate. Her kulağa alsın gömleği zaman. Generate. Her yaratma. Yaratma gayet Çetin Destan binde baya sinonim vermişti. Bu sensor meselesini söylemem. Çünkü bu asan sözlüğü. Bilmem yazı geri gelmiş. 2000'li yıllarda telefonlar vardı. İlk portu vardı. İnfrared oradan şu ayına seferemse böyle bluetooth yokuydu. Birbirine fail atırdı. Tesavvür edeyim. Bilmem kimse yanına gelir gelmez. Communicate. Communicate. 2004, 2003, 2000'li yıllarda. Communicate. Bel, ünsiyet kurmak. Communication, ünsiyet. Communicative, kommunikatif demektir. Device. Device. Grup ödenişsiz olduğuna göre çok az adam koşulu, dehşet. Yani neyse. Bizim insanlarda okuma isteği, hevesi yoktu. Hakikaten yok. Yani bu grupta 560 ne kadar adam var tahminen. Mənim çıxın 50 33. Size bir tane sade bir şey statistika vereyim. 560 neçə? 100% desə 33 ne kadar? 33'ü vurun 100'e. Bölüm 560 neçəyə? 5%. 5% eləyəcəm maratonu. Sözümü nəyə gətirəm? Bəli, elədim. Sözümü ona gətirəm. 5000, 6000 təxminən müəllim var. Bəlkə 7-yə də çıxar. MİQ-dan danışım, sertifikasiyadan danışım. Vakant yer isə 600, 700, 800 ola olmayan. 600, 700, 800 də hamısı dolmuş. 800 ise 600'ü falan dolur dolmuş. 600, o 5000, 6000'in neçə faiz idi? Tahminen yani bu 5%'dan çok olacak. Herhalde sözüm ona getirem ki yine de aynı miqdar kabul oldu. Yani bu kadar adamın içinden hakikaten de önemseyen kimlerdirse normalde onlar kabul oldu. Bu kadar net. Yani sözümün canı odur ki ödənişli olanda da vəziyyət belə idi. Yəni mən keçən il, o bir il, o bir il, o bir il, hər il gördüklərimi deyirəm. Sözümün canı odur ki, bu statistika heç vaxt insanı yanıltmır. Nadir Allah'da yanılır. Bu həmişə belədir, belə də olur. Bakıda məsələn 140 yer var idisə, onun 100, 120-si falan dolur. Heç kimsə kodlaşmada zaten nəsə eləyə bilmir falan filan. Okey. Yenə də bu 6-7 minin yüksək yığanlar hamı Bakını verir. Bakıya girir. Yenə də eyni vəziyyət yaranır. O 140 6-7 minin neçə faizi isə hesablayın. Neyse. Hak eləmək üçün də məsuliyyətlə, işə məsuliyyətlə yanaşmaq lazımdır. Evi süpürəndə belə məsuliyyətlə yanaşmaq lazımdır. Qabı yuyanda belə məsuliyyətlə yanaşmaq lazımdır. Ayakkabını giyinəndə belə hər bir işdə bu məsuliyyət olmalı. Olmasa o iş heç bir şey. Neyse devam eləyək. Cihaz. Bildiyimiz cihaz. Bəli, bakan yerin olmaması çok pis. Device, cihaz. Şurasında 100 balı da keçirlər. O H2'den gelip əmsalından yani olan da bilgisayar olur. Çok konkret haksızlık da incimesin sertifikasiyaya hazırlaşanlar. Okay. Device cihaz demeydi. Diti bu sözden önce zehlence deteriorate. Deteriorate. Neyse bu.
Bəli, pisləşmək. Halı pisləşər, vəziyyət pisləşər, fərq eləmir. Pisləşmək, bir şeyin pisləşməsi, pisləşmək. Worsen, limitability, horrifying, frightening, threatening, frightful, horrible, terrible, dreadful, awful. Bəli, demə ola bunlar sinonimlər. Prospect, perspective başqa şeydir, prospective başqa şeydir. Prospect, bəli. Possibility, yəni olasılıq, mümkünlük, belə deyək, imkan, mümkünlük. Community, tarmıraq. Community, society sözünün bir sinonimidir. Unprecedented, unprecedented. Ha. Yəni, indiyə nə qədər heç görünməmiş, misli bərabəri olmayan, nə bilim, indiyə qədər olmamış, daha çox yanında isimlə birlikdə işləndə şey mənaya gəlir. Propose, suggest, offer. Propose, suggest, offer. Təklif eləmək. Suggestion, proposal, offer. Suggestion, proposal, offer, təklif. Make then, make a proposal, make a suggestion, make an offer. Onlarla da təklif eləmək mənası var. Bəs propose to nə deməkdir? Propose to. Propose to. Bəli, evliliyi təklif eləmək. Burada subay oğlanlar varsa, yəni o sözü öyrənsinlər. Okay. Monitor. Monitor. Yaxşı. Bildiyimiz monitor, ekran, göstərmək, display. Exhibit, show. Ona nə var? Göstərmək. Nəsə var, yəni göstərmək anlamında sözlərimiz var. Disorder. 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 Bu nədir? Həm nasazlıq, xarab olma, bəli, nizam intizamsızlıq, səliqəsizlik, dağınıqlıq, belə deyək. Bəli. Nasazlıq. Okay. İnsanda varsa buna nasazlıq, xəstəlik deyə bilərsiniz. Means. Təki cəmi eyni isimdir. Means. Messi təliqəsiz sifət Messi. Mess o isim. Bəli. Means vasitə, üsul, yol, tərs. Amma gedilən yol kimi yox. Medium sözünün sinonimidir. Render. Render. Etmək. Filan vəziyyətə gətirmək. Filan vəziyyətə səbəb olmaq. Məsələn, render mood. Dilsiz eləmək. Dilsiz, ağılsız eləmək. Equipment. Equipment. Bəli, avadanlıq. Mən daha çox ona avadanlıq deyirəm. Saymayan isimli, uncountable-dir. Condition. Condition. Vəziyyət, hal, şərait, şərt. Belə mənası da var. Yaxçı. Primarily. Primarily. Bəli, ilkin olaraq initially deməkdir əsasən, başlanğıcda, öncəliklə, falan filan, belə. Primer, primary, ibtidai deməkdir ilkin, primary, read, ha, belə. Oral, oral,
verbal demeydi, şifahi. Eşkos. Orally, verbally, şifahi şeklinde. Recount. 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 Nəql eləmək və yenidən saymaq. Yenidən saymaq mənasında bu isim kimi işlənir həm. Yəni, yenidən sayımmı, belə deyək. Tale bu asanlıqdır. Extraordinarily. Extraordinarily. Depict daha çox təsvir eləmək. Bu isə nəql etsin, hadisənin arası, nağıl etsin o mənim. Qeyri-adi şəkildə. Extraordinary da qeyri-adi deməkdir. Diverse. Diverse. Vəray. Bəli, fərqlənmək. Sorry, fərqli. Various, cürbəcür. Custom. Custom. Tradition. Adət. Tradition, ənənə. Evolve. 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 Təkamül etmək. Evolution. Bu. Təkamül. Səhvəmsə evolutionary əgər varsa elə bir söz də var. Sifət kimi. Hierarchical. Higher. Türkçə higher. Hierarchical. Hierarchic, belə deyək. Hierarchy, bu da hierarchia. Elə bu sözün özüdür. Sacrifice. Sacrifice, qurban vermək, qurban eləmək. Earthen. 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 No, bunun qurban bayramına əlaqəsi yoxdur. Earthen. Tərcümədə zaten bəlkə bu sözlə istifadə eləyərlər. Başqa. Earthen, bəli, torpaqdan olan torpaq. Torpaq yazmışam, qını yemişəm. Yəni, yerdən çıxan, yerdən bitən, yerdən gələn, cildən, torpaqdan olan bir şey. Earthen, sifətdir. Burial site. Burial site. Dəfin yer. Ümumiyyətcə, burial sifətdir. Ya da isim deyin. Bury, bu r-yi yazılan, o dəfin eləməkdir. Site da yer demək. Okay? Məsələn, verb site. Ya da, yəni, verb site-dəki o site sözü də buradan məsələdir. Eyni şey. Fortification. Fortification. Fortify sözündən gəlir. Fortification, gücləndirmə, möhkəmləndirmə, daha çox sədd, istehkam bu anlamda. Fortify, bu da gücləndirmək deməkdir. Immigrant. Hətta immigrant. Migrant. Immigrate, köçmək. Migrate, köçmək. Migrant və migrant. Buna göfəqlərin yazıblar. Amma eyni şeylər deyil. Ya da yazıb ki, compare elə. Gecəsən, köçsən, orada qalırsan. Gecəsən, köçsən, orada qalırsan. Fərq var. Ya immigrant olsun, ya da emigrant olsun. Nəsə, homeland. Homeland. Ada land. Motherland. Vətən, yurt, bəli. Political oppression. Political oppression. Siyasi təzyiq. Oppress eləmək. Təzyiq göstərmək. Sıxmaq. Oppressive. Bu da onun sifət forması. Hieroglyphics.
Sözler yanında Çoroğlu yazmışım. Hayroglu, Çoroğlu. Hieroglyphics. Hieroglif. Ler. Hemşe cəmdədir. Hətta bunun cəm formasıdır. Hieroglif tək də yox, gözümə dəymədi o söz. Bir dənə yenə də buna baxıb baxmışdım əslində. Sifət forması var, amma təkdə deyəsən yalan deyərəm. Hər ehtimal sizin üçün bakıcıyam. Var. Hieroglif olanda təkdədir. Amma cəmdə fix bələnçinədir. İndi arkadaşım, bu da bir tane söz var. Tribe. Tribe. Qəbilə tayfa deməkdir. Bu söz 20, düz 20 il bundan öncə öyrənmişəm. Bu sözü 20 il bundan öncə öyrənmişəm. Tribe sözü. Necə öyrəndiyim də hələ də yadımda. Tamam. Sözlər bitdi. İndi buyurun, artıq sual elədiyimizə görə, kimin nə sualı varsa, qəşək, gözəl şəkildə əlin qaldırır. Ümid eləm, qaldırmışıq. Heç bir şey. Əlimizi qaldırıq, bir-bir suallarımızı veririk. Mən də qəşəkcə buradan cavablayıram. Artıqdan da ola bilər, isimlərdən də ola bilər, nə keçmiş isə problem deyil. Bu leksik testlərdən də ola bilər. Heç bir problem yoxdur. Bax, leksik testlərə daha çox güc verin. Çünki bu qrammatika ucu çox rahat düşür. Önəmli olan leksiklərdir. Bu leksiklərin sözlərini də yaxşı öyrənin. Müntəzəm təkrarlayın. Tamam mı? Müntəzəm, müntəzəm. Həftədə iki dəfə dərsimiz olsa, iki dəfə sizdə vaxt qoyun. Özünüzə ən azı iki dəfə həftədə müntəzəm. Bütün sözləri təkrarlayın ki, yaddan çıxmasın. Düzü, bundan çoxsunu görəcəksiniz siz. Sinif kitablarında, məktəb kitablarında. Oradan da gedəcək, paralel. Amma odaqlanın. Bir də mən necə yanaşıram? Nəyə necə eləməyə çalışıram? Siz də o cürə eləyin, vərdiş yaransın. Bir var gətirim, məsələn, əvvəllər belə verirdim. 40 dənə, 30 dənə, 50 dənə belə verirdim. Məsələn, get komplet sentez eləcəm. Bunda istəsəniz adam haçalanır. Amma indi hamısından elə hər dərs dənə-dənə, bir dənə mətndə 4 dənə də eləyirik. Proqram qutarına qədər gör neçə dərs eləyir, neçə sual yazmış olur, baya artır. Təkrarda da baya eləyəcək. Narahat olmayın. Okey? Buyurun, əlimizi qaldıraq, suallarımızı verək arkadaşlar. Elə bilmirəm, izahına baxmışıq, baxmamışıq. Reis hamı da var, reis də var, hamının evində reis var. Arkadaşlar, əlinizi vurursunuz ekrana, baxın. Ekrana vurduz. Aşağıda sağ tərəfdə görürsünüz 3 nöqtə mor yazılıb. Baba, aşağıda sağ tərəfdə mor yazılıb. 3, 6, 10, 12. İzah edəcəm. 3, 6, 10, 12. Görürsünüz mor. Morun üstünə vursunuz. Bu da raise hand var. Əl işarəsi var. Raise hand. Bunun üstünə vurarsınız. Əlimiz qalxacaq. Görürsünüz mənim əlim qalxdı. Bu qədər sadə. Çat hissəsindən çıxırsınız. Sadəcə boş ekran görürsünüz. Mənim ekranda da yəqin ki, mənim ekranımı görürsünüz. Bura bir dənə vurursunuz. Aşağıda sağ tərəfdə mor var. Üstünə vurursunuz. Raise hand. Hər şey hazır. O sözləri, hansı sözləri deyirsiniz bilmirəm. Leksik sözləri deyirsiniz. Ancaq leksik testlərin içində göndərə bilərəm. Ayrıca siz özünüz istəsəz, ayrıca onları şey eləyə bilərsiniz. PDF-i Word-a çevirirsiniz. Word-də kompüterdə onları düzənləyirsiniz, bir-birinə yapışdırırsınız. Ayrıca oxuya bilərsiniz. Problem deyil. Çünki mən onları hər dəfə yazıram. Hər testin özüncünü yazıram. Orada düzənləyirəm, düzəldirəm. Ondan sonra, məsələn, 5-cini hələ düzəltməmişəm. Yəqin ki, bu gecə ya da sabah düzəldib atacağım. Okey. 3, 6, 10, 12-yə baxacaq. 3, 6, 10, 12. Zombilər imkan vermir ki. Sabah da çıxın gedin, dərsim var. Quran müəllim, biz 51-dən 100-ə vermişdik. Siz yəqin təzə
üzeylerin bakımsız arkadaşlar bir ahlaka bakın. Ondan sonra başa diyeceğiz sorulur. Yoksa bakmadan sual vermeyin. Akşa üçte kıl sahibi hardadı onu diyor. Yani hansı cümlemiz uzun sözün gaz. Ben şimdi daha izah edemişim diye. Ben de bu tanış testlerde ümumi diyeceğim. Flas bir sahiler. Hem de hemsin ümumi mühendi işlerinde kabağında artıklı olmalı. İseks. Eşatlı. Cemsimdi. Cemsimle ümumi mühendi işlerinde kabağında artıklı olmalı. Cem ve sansimler ümumi mühendi işlerinde gayrimüeyyen. Gayrimüeyyen bu dayanlı artıklı verilir. Yani zeyni verilir. Cem ve sansimlerinde kabağına gayrimüeyyenli bilinir. En artıklı olmadan göre hafta boşluk. Mesele bu. Ne lain? Şir meşanın ve de heyvanların kralıdır. Oklu ifade olduğuna göre dekin vermiş. En muslimde ümumi mühendi olduğu için boşluk vermişler. Lain'e ümumiyeti şirden var. Şir anlayışı. Sen teçsim de üçü bir sinife benzerini kalmadan bir artı bu. Yani bu da düz. Tiger, pelehler üzebilir. Ümumiyette pelehler cemlede ümumi mənada olsun kalmadan artı yok. Elektron bir atomun bir üzü. Elektron anlayışına daşır. Teç elektron bütün sinife evezleyir. Salen teçsim bütün sinife evezleri için kabağında the article var. To be'den sonra a piece of, yani burada piece word var aslında. A part of, a piece of, a pair of, bu tip sözler. Tamam, eğri. Who invented a camera? Kim herhangi bir kameranı keşfederdi? Böyle bir cümle olan tabii ki olmaz. Herhangi bir kameranı keşfedemek ne demek? Met kameranı kim keşfedip değilse, söhbet iç kameradan gelir ve iç kameranın nezdinde de bütün kameraların evezinden danışır. Yani halen teçsim, bütün sınıfı evezleri için biz burada e yok, ne vermeli? The article. 3, 6, 10, 12. Şir bomba heyvandır. Ümmiyeti şir anlayışından danışır. Yine de silent teçsim bütün bir sınıfı evezleyip. A düz. Şir pişikçimler fesilesinin üzvüdür. Hansı şir? Bütün şir diyen şeyler var. Salen ümumi sınıfı evvelsi. Düz. Kettin'den bir tane ümumiyeti himalede böyle. Sonra arkadaşlar Wi-Fi attı sonra düzeldi öz özüne. Arkadaşlar bir daha üzüldü sayın. Yine neyse bunda internette de ne öz özüne attı yine koşuldu. Çok çok üzüldü sayın. Böyle şey olmalı değildi ama neyse oldu. Okey. Biz devam edelim. Şirde kalmıştık. Altıncı testte. Tübiden sonra silent teçsim gelende e artıklı. Tübiden sonra silent teçsim gelende e artıklı. Pişikçimler ailesi, inekçimler ailesi mesela deyirəm. İtçimler, ayçimler, family deyirlər bunlara. Burada bir şey the artıklı veriləcək. C variantında lions, şirlər qəşənc heyvandır. Cəmsim ümumi mənada işlənir üçün qalanda artıklı olmuş. B variantında herhangi bir şiir
Hər hansı bir pələkdən danışanda hər hansı mənasını ey verə bilərsən. Yəni hər hansı bir şir şiri hər hansı bir pələk döyə bilər, məğlub eləyə bilər. Okay. Və yeni, bəli, Turan müəllim buna qulaq asmadığı üçün yaza bilməyib. Yerdəki mountain lion bu heyvan adıdır. Deyək ki, lion. Bu heyvanın adıdır. Şir hücumları. İnsanlara şir hücumları. Nədir? Nadirən olar. Şir hücumları. Söhbət burada cəm isimdən gedir. Və ümumi mənada danışır. Ümumi mənada, bəli, dağ şiri deyəndə o heyvanın adı ya pumadır, ya vaşaq, vaşaq deyil. Nəsə vaşaqı oxşayan bir heyvandır. Amma şir deyil. Sadəcə mountain lion deyirlər. Söhbət burada attacks-dən gedir. Attacks hücumlar deməkdir. Cəmdə deyil. Cəmsim ümumi mənada işlənib. Ümumi mənada işlənib qabanda artikl olmaz. Necə ki burada insanlar humans deyir. Ümumi mənada işlənib. Ona görə qabanda artikl olmaz. Eyni şeydə attacks aid. Şir hücumları, pişik hücumları, inək hücumları, at hücumları. Ümumi mənadan danışır. Burada da səhv Y variantında. 10 və 12. Deyir, filan mağazadan aldığımız dücü, hansı dücü, filan mağazadan aldığımız dücü, supermarket dücüsündən. Bu nə deyir? Yəni, qabaqlarında, buradan başa düşdüyüm budur, iki dənə dücü var qabda. Biri tay düyüsüdür, Tayland düyüsü, alıblar bunu. Bir də supermarketdən aldıqları düyü var və ikisini də neynir? Müqayisə eləyir. Ha, problem deyil, müqayisədə adətən, yəni adətən qabağımızdadırsa biz müqayisə eləyəndə hə problem deyil. Müəyyənləşdirmişsində də artikl verə bilərik. Amma general şəkildə desə ümumiyyətlə tay düyüsü, ümumiyyətlə supermarket düyüsündən bomba çıxır. Hə ikisini də general anlamda versəydi, rice-la supermarket rice-la tay rice-la. Onda artikla ehtiyac olmazdı. Amma burada we bought in the Thai shop. Bu, bunu bəlli eləyir. Yəni, ümumiyyətlə, müəyyənləşdirir. O, bizdə yəqimin qabağında düyü var. Yenə də, bax, bundan yaxçıdır. İndi situasiyadan asılı olaraq, ümumi danışarsan, ya da müəyyən bir şeydən danışsan, ondan hamısı situasiyadan asılı olan bir şeylərdir. Kontekstdən asılı olan bir şeylərdir. Whether zaten the article-dan işlənir. Amma mən sizə durub desəm ki, sizə yaxçı yox, bomba hava arzuluyuram. Bəli, o da the weather deyə bilmərəm. I wish you good weather articles. To general olaraq bir şey arzulayıram. Summer-ın da qarşısını istəyən article və istəyən vermə, çevirsən, amma last ilə, next ilə zaman zərfi kimi işlətdir. Sözlərdə ümumiyyətlə article olmayacaq. Would you like an apple? Problem deyil. Alma istəyirsən, alma sayılan olduğu üçün an. Would you like to try the apple pie I baked? Mənim bişirdiyim nəyi? Piroqu. Hansı piroq? Mənim pişirdiyim piroq. Dadmaq istəyərsən, müəyyən elədimsə, the article. Səhv burada yerdədir. Went to, yəni go to, amma the article olmadan bed. Materialda da var. Bizə iki yerdə olmalı səhvləsə. Go to bed, yatmaq deməkdir. Y variantı səhvdir. Və nəhayət bunu da demişdik, name of görəndə həmişə the name deyəsiniz. Bəlkə bu tərəfdəki isim də artıq bəlli olacaq. The name of the player, oyunçunun adı. Hansı oyunçunun adı? Sonuncu qolu vuran oyunçu. Sonuncu qol zaman zərfidir? Yox. Last-la işlənib. Last ya da last fərq eləmir. Zaman zərflərini işlənəndə article vermirik. Amma başqa isimlərlə işləndə article olacaq. Bu next-də dair. Bax, işte üçü də burada the article olacaq. Bu qədər net. Başqa, əlimizi qaldıraq. Nəsə, ödənişli olanda, amma əlin qaldırır. Ödənişsiz olanda heç kim qaldırmır. Can sağlığınız nömrü ailə səadəti. 55-ci sual, vətən sağ olsun. 55-ci sual. Baxın, videosunu attıram. Tamam mı? Bir gün gec ataram, bir gün tez ataram, fərqi yox. Amma dərsə qədər bunun videosunu atıram. Arkadaşlar, videoya həmişə baxın. Yadınızda saxlayın. Yaxşı, videoya baxmaq lazımdır.
73. Bu success sözü general anlamda işlenende tabanda artikel olmaz. Ümumiyetle saim isimlerin 99 faizi zaten general işlendi, tabanda artikel olmayacak. Çünkü general işlenmeyi ne demeydi? Gayrimüeyyen. Gayrimüeyyende de bir tane artikel var, eğer. O da saim yanında işlenmediği için otomatik boşluk kaldı. B varyantında saim yandı. Maliye uğru her şey demek değil. Ümumi mənada danışır. Yani general. Ama A'da ne deyil? Xeyriye proyekti uğur kazandı. General diyor. Xeyriye proyektinden deyil. Söhbet proyektten deyil. Yani proyekte ait olan uğurdan deyil. Bu halda sahilen isimli. E vermek normaldir. Hem tübiden sonra cevap. Hem de bir ifadedir. To be a success. Uğur kazanmağı demeyi. A, B'ni zahir edin. C variantı belli, səhvdir. Knowledge, breakfast, supper, dinner, lunch. Həslər də qatıram bura. Emotionlar, sarmayan, mücərrəd emotionlarımız var. Mental activity-lər var. Bundan qarşısında sifət verəndə qüvvətləndirici, bizim Azərbaycan dilinə fırlayanda qüvvətləndirici ədat kimi çıxır. Mənanı qüvvətləndirmək üçün ingilis dilində biz A artıqlı verir. A basic knowledge. A good knowledge of English. E'ni vermək lazımdır, vermədiyi üçün. Cavab C variantıdır. Oxumaq lazım. Yəni, mənim sizə verdiyim materiallar nəzəri hissədən əlavə oradakı o cümlələr var. Yəni, example-lar var. Oradakı cümlələri oxuyun, həm yadda qalsın, həm də o məsələni başa düşmək üçün oxuyun. D-də nə deyir? General anlamda knowledge. Qabanda sifət, mifət yoxdursa, ümumiyyətlə artikl verməyə ehtiyac yoxdur. Instinct, silent isimdir. Tübidən sonra silent isimdir, yəni E artikl normaldır. We had dinner artikl verilmir, amma yenə dinner, breakfast, supper, lunchın da qabağında sifət verilsizsə, E and artiklin yapışdıracaq. Fəsillərin qabağında the artikl həm verilər, həm verilməz, amma mütləq vermək istəyirsizsə, onda o fəsli təyin edəcək nəsə lazımdır. After my operation, mənim əməliyyatımdan sonraki yay, hansı yay? Əməliyyatımdan sonraki yay müəyyəndir. Əsmər xanım, A-nı başa düşmək üçün B-ni başa düşmək lazım. Success sayılmayan isimdir. General anlamda işlənəndə qabağında artikl olmur dedik. Amma A variantında general anlamda deyil. Necə ki life, general anlamda həyat mənasını verəndə artiklan işləmir. Amma kiməsə aid, kimisə həyatından danışanda qabağında artikl verə bilər. Burada da proyektin uğurundan danışır. Proyektin uğurundan bu cümləni oxuyub anlamaq lazım. Ümumi anlamda uğurdan danışmır ki. Uğur zəhmətlə qazanılır. Hansı uğurdan danışır? Ümumi anlamda. Amma bir də var ki, bir proyekt uğurlu oldu. Proyektdən danışır. General deyək, yox. Onda E artikulunu verəcək. Bu bir, həm də dedik ki, belə bir ifadə də var. To be a success. Mənası uğur qazanmaq deməkdir. Cavab burada C var ya. C variantı, bəli. 53. Xahiş edirəm, testlərin izahına qulaq asın. Dear Roger ona baxdı və bir söz demədən, bu da söz sayılan isimdir, tamam mı? Boşluq verə bilməyəsin. Evert verəcəm burada. The article da verə bilməyəcək. Çünki sözsüz, hansı söz? The verəndə müəyyəndir də həmin. O söz. Hansı söz, qardaş? Yəni, bunu açan, aydınlaşdıran nə sağda, nə solda heç nə yoxdur. Cümlə yoxdur. Hansı sözdən daş? Ümumiyyətlə, bir söz. Yəni, sözsüz, sədasız, o anlamda deməkdir. Və ona 10 dollarlıq əskinaz verdi. $10 sifət. Note silent təqsim. Qabağında sifət gəlirsə. Silent təqsimin E-sini də verməliyəm, axı, hani bəs? A-dadır. Cavab da olur, A variantı. Eşq olsun. Sonra arkadaşlar,
거기. 69. 53 müəllim izah elədim. Mən izah eləyəndə yəqin ki, siz qulaq asmırsınız. Progress sayılmır. Saim ismin qabanı e artıqlı olmur. Software sayılmır. Saim ismin qabanı e artıqlı olmur. Music sayılmır. Saim ismin qabanı e artıqlı olmur. Weather sayılmır. Saim ismin qabanı e artıqlı olmur. Luck sayılmır. Qabağında problem deyil. Artıqlı yoxdur. Və o deyir. Uğur qazandı. Sonra ne elədi? Prizi uddu. Prizdən müəyyəndir. Priz uddu da deyə bilərəm. A prize, prizi uddu müəyyənləşdirib də deyə bilərəm. Heç bir problem yoxdur. C variantı düzdür. Biraz readingdən məşğul olun. Biraz ingilisində nələrsə oxuyun, yoldaşlar. Bax, incimeyin, küsməyin, xəttinizə dəyməsin. Əminəm ki, buradakı əksəriyyət 80% məktəb kitabları, testlər, dimin toplusu, ya da güvənin, ya da ümumiyyətcə də yəni, belə testlərdən başqa, belə kitablardan başqa əllərində ingilisindən bir şeylə məşğul olmuyorlar. Bu ingilisli demək deyil, bu heç bir şeydir. İngilis istəyirsə, girin YouTube-a. Gedin bir ingilisində bir əsər oxuyun, bir hekayə oxuyun, orijinal ingilisindən xəbər oxuyun, qəzet oxuyun. Onlar ingilis, o göz yaddaşından sizin yaddaşınızda nələrsə yadda saxlayacaq, qalacaq. Amma gəlin buradan 2 dənə test edeyim. Topludan 5 dənə test edeyim. Üzr istəyirəm. Uşa boğaz qurudu. YouTube-dan dedim Cəlim müəllimin izahına baxım, Vəli müəllimin izahına baxım. Onlar ingilis dili deyil. Onlar boş-boş şeylərdir. Öz dediklərimi də qatıram bura. Boş-boş şeylər. Kimin sualı var? Məndən başqa heç kimin əli qalxmır. Səksən yeddi. Keçən il müəllim yoldaşlarından biri var idi. İndi Turan müəllim əlin qaldırı deyə yarmışdı. Bəzi sual verir deyə. İndi ad çəkməyəcəm. Xanım müəllimlərdən sertifikasiya. Test sadə heç nə yazmırdı. Prosto gəlirdi, bu da bədahətən test atırdı. Amma bal yığdı da, yəni keçdi. Nəsə, arkadaşlar, indi yadıma düşdü. Verilən cümlələrdən hansı nədir? Düzgündür. Ayların, adların qabağında durduq yerə heç bir artikl verir. Bir. Tübidən, ya da tübinin formalarından sonra sayılan təksim gələrsə, en artiklini yapışdıracaq. İki. Səhv. Bazar günləri dədəm stay in bed, in bed bu okeydir. İfadədir. Bəli. Sunday Mirror mürtəzədə ona göre yazılır. Qəzet adlı və bunu qeyd edin. Çünki artikl elə bir mövzudur ki nəyə ki materialda testlərdən də öyrənmək lazımdır. Qəzet adlarının qabanda də artikl olacaq. C. Sıra sayılan qabanda də artikl okeydir. İngilis dilinin ya da İngilis dilli demeyim, İngilis tələbələr ya da İngilis dili sinifinin tələbələri break elədilər. Breakin qabanı mütləq e olmalıdır, çünki həvdən sonra gəlib tənəfs elədilər. An hour and a half, bir saat yarım nahar tənəfüsü elədilər. Amma söhbət kimlərdən gedir? İngilis dilin tələbələrindən gedir. Baxın, English students, yəni burada əsas söz students və cəmdən. Qabanda artikl yoxdursa, bu o anlama gəlir ki, yəni bir cəm ismin qabanda artikl yoxdursa, bu dünyadakı bütün studentlər aid. Yəni bütün ingilis dili tələbələr aid. Axı bu da dünyadakı bütün tələbələrdən danışmır. General anlamda danışmır. Dördüncü dərsdən sonra ingilis dilinin böyle öz məktəblərindəki tələbələrdən danışır. Onda bu müəyyən. Müəyyəndirsə, sən qabağına de artikli verməliydin. Səhvdir. On the day of a race, yox. The race.
yarışın gününde. Yani yarış gününde, yani belli bir yarıştan söhbet edir. Anyways, her hansı bir yarışın gününde, bunu ne demek? Oflu ifade solu başa düştüm daha. Her hansı bir yarış gününde, yani bilmediğim bir yarış gününde çoklu adam gelmişti skate sürmeye. Ne alakası var? Ben bilmediğim bir yarışta, ben ne bileyim, çok adam geldi, az adam geldi, para gelip neye gelip bilmiyorsan ha. Ama burada değil ki çok adam gelip skate sürmeye gelip. Da bildiğin yarışta the article'ın bir to skating. They you. This is. Sonra ne var? Frances Burness became aware of a noise that seemed to come from all around her. Diye ki, neydi bunun adı? Frances'in haberi oldu. Bir ses eşitliği. Ses de hardan geldi? From all, yani onun her tarafından gelen bir ses eşitliği. Bu anlamda. Diyebilirsiniz. Z olsa, bəli, bakın, bu da təyin budak sizi çaşdırabilir aslında. Təyin budak o demek değil, həmişe onu müəyyənləşdirir. Bu qəfildən risk olursa, bu qeyri-müəyyən de olabilir. Mesela ben hayattan gelen bir ses eşittim. Diyebilmərəm. Hayattan gelen sesi eşittim. Hansı ses hayattan gelen? Ama gaga sen ne eşittin? Hayattan gelen bir ses eşittim. Dağdan inen bir adam gördüm. Diyebilirim de. Anlatabildim mi ne demek istedim? Yani situasyondan asıl olan. Bunlar da yine demiş. Story okumakla düzelen şeyler. Hikaye okumak. Yani bu situasyon anlamak var ha. Kontekst. Bu hikaye okumakla daha çok olan bir şeyler. Var mı yüze kadar sualı olan, elin kaldıran? Bekliyorum. Pronouns, determiners, determinism videosunu seçmişim. Pronouns kalıptı. Onu da çekenden sonra atacağım. Ya da atacağım izahını bugün sabah gece ya seher çekeceğim. Narahat olmayın. Eşk olsun. Eşk olsun. Test ama hazır. Problem değil. Şimdi sual yoktu ki arkadaşlar. Determiner biraz uzunuydu. Onca onu ilk önce seçmişim. Pronanslar asattı. Ya ki sabaha abucuna helleli batacağım. Narahat olmayın. Tamam. Eşk olsun. Hakkınızı helal edin. Kartınıza değdimse hakkınızı helal edin. Geceniz xeyre kalsın. Uğurlar her birinize. Gelin ders. Görüşürüz. Sağ olun. Var olun. Sağ olun. Sağ olun. Sağ olun.